Herkese selam dostlar. Necəsiniz? Bugün sizinlə birlikdəm. Dostlar, bugün 8 maydır. Mən bilirsiniz 8 may mənim doğum günümdür. Və doğum günü vlog edəcəm. İlk çəkisəm videomuza. Bəli dostlar, səhər yeməyimi yedim. Əlimi üzüm yudum. Biraz vaxt keçdi və Səminə də yuxudan ayandı. Bəli. Nə deyirsən Səmiş? Yaxşı. Kanalımıza abunə olsunlar və like at. Atın dostlar. Bu videoya neçə like bir 10 like gəlsin. Dostlar, ad günü şərəfini 15 like istəyirəm. 15 yaxşı 15. İstəsəniz 20 də ata bilərsiniz. Səminə, ad günüm haqqında nə deyirsiniz dostlar? Bu arada mən də notebookum açım. Hə, sənə nə deyirsən ad günü haqqında? Ad günü təbrik edəməlisin. Hə, başa anladım. Ad günüm mübarək, inşallah 100 yaşayasın. Sağ ol, sevim. Ad günüm mübarək. Dostlar, indi mən sizə notebookumu göstərim. Dostlar, notebookum buradadır. Bu da mouse-umdur. Mouse Genius DX110-dur. Tövsiyə edirəm, çox qəşəng mouse-dur. İndi isə YouTube-dan bir şey açıb notebookdan izləyək. Dostlar, bu arada sizdən bir sualım var. Notebooka mən BlueStacks-ə hal-hazırda yükləmişəm, amma ki bir sual çıxır və mən bu sualı bilmirəm. İndi isə o sualı sizə göstərim. Dostlar, BlueStacks-ə gəlməmişsiniz, tıklayıram. Qaldı dostlar. İndi gələcək. Aha, dostlar, məndən CX admin istəyir, bunu isə bilmirəm. Xahiş edəm, nə olduğunu mənə zəhmət olmasa deyərsiniz. Onda dostlar, hansı filmi izləyəcəyimi sizə deyəcəm. Dostlar, bir istədiyim filmi tapdım. Səbrinə ilə bərabər baxacaq. Yəni, bir seriyyər kimi bir əl-arvada oxuyan bir film var. Bir kişi, bir qadın. Virusa, bilinsin mi, koronavirusa görə çəkilməyir heç bir film. Və virusun getdikcə yavaşlanması bizə böyük kimik oldu. Və mən 10-cu bölmə kimi bütün bölümləri bilirdim. 11-ci bölüm sıxdı. İndi sana baxacaq. Sıxı merak edirəm. Bəli. Dostlar, sən nə də baxın? Həlmədə baxın. Keçəyim videomuza. Bəli dostlar, biraz sonra sıxıb velosiped sürmək istəyirəm. Mən bu velosiped sürməyi də sizə sürətləndirmiş bir şəkildə təqdim edəcəyim. Dostlar, biraz da o sürpriz tortumu gedib götürəcəm. Tortum haqqında heç kimin xəbəri yoxdur. Sadəcə mən Səminə və ailəmin xəbəri var. Çox qəşəng bir video olacaq. Çox qəşəng gün olacaq. Çoxlu dostlarım gələcək. İndi isə götürək velosiped sürməyimizə başlayaq. Dostlar, təbii ki, mən də bildiyiniz kimi futbol kursundayım və futbol məşqlərimdən də geri qalmamağa çalışacağım. İndi isə biraz futbol məşqlərimi sizə göstərim. Bəli dostlar, görürsünüz səsli səslər. Mən bəziləriniz artıq 260 abunəyəm bildiniz kimi və kanalımı 300 abunə eləməyi unutmayın, tez bir zamanda 300 abunə olaq. Dostlar, 260 abunəm var və mən uzun vaxtdır, uzun müddətdir takib edənlərə özüm haqqında biraz məlumat vermək istəyirəm. Adım Məhəmməd, soyadım Hazıldır. Kanalın adını da görürsünüz kimi. Yaşım 10 idi. Onu tamam elədim. Keçirəm 11-əm artıq. Beləqan şəhərində yaşayıram. Təbiət və Humanitar Təməlli Liseyin 4-cü sinif şagirdim. Yəni, bu qədər. Haqqımda məlumat bu qədərdir. Qalanı da siz bilirsiniz. Oktyabrın 12-sindən başlayan, 2018-in 12-sindən başlayan mazərə yenə də davam edir. Bu isə bizim və bizim ailəmizin ən böyük uğurudur. Sağ olun. Bəli dostlar, görünüz kimi ad günü tortum, sürpriz ad günü tortum budur, eləmişsə biz. Dostlar, görünüz kimi Bravo Stars'ın yüklənmə ekranı indi hal-hazırda qarşımdadır. Burada da Məhəmməd və 10 yazısı yazılıb, görürsünüz yəqin ki. Şam olaraq da dostlar, bu şamdan aldıq. Bu şam çox qəşəng şamdır, xoşuma gəlir. Dostlar, yəni də çox qəşəng tortdur. Bravo Stars! Misafirlər bizə gəldi. Mükəmməl kəmin var. Mən də səhv çıxım.
Bu da bağlıydı. Burada da Nibush var. Nibush onu takmadı. Asla da mücadır. Neydi sen? Neydi? Neydi? Evet. Dostlar Kamil, bana olsun. Bana bir saat ve atı alın. Kamil, dostlarımıza ne demek istiyorsan? Mehmet'in kanalına abone olmayı unutmayın ve like atmayı unutmayın. Yorumlarda Akil'in bari yazmayı da unutmayın. Yaşı. Dostlar ondan bir sıkı bırakma rastlara. Dostlar Akil'in yeni bir kanal daha geldi. Dostlar Akil'le şöyle bu oynadık ve Murat ve Kamil'i darmadan ne? Tabii ki. Oyun sıfır. İndi senin katın da gelir. Onlar gözlüyor. Geldi. Dostlar indi aslan sürpriz. Selam he. Selam. Nefes. Selam Kasım. Selam. Dostlar bu Emil de Emil'i tanımayan olabilir. Selam. Ben de gösterdim ben YouTuber'ımda. Selam YouTuber. Salam YouTuber. Dostlar hangisinin kanal linkini aşağıya koyacağım? Mehmet Allah. Yes. Tehli portu. Evet, götürebilmeyeceğim bir taktayla. Erçalın şahsanlar kimi güzel bir şahsanlar. Oldu şahsanlar. Yanmaz bir bu. Yanmaz bir bu. Ben dostlar, şimdi sen dostlarımın hediyelerini asacağım. Burada, sen ismiyorsan Kamil'in hediyesidir. Kamil, gel. Ha, ha. Gel, hediyeni al beni. Açıldı. Sana bir tane saat almışım. Ha, bir tane dostlar, bir yapma takmıştım. Bu hediyesidir. Dostlar, bu Murat'ın hediyesidir. Murat ince senet aldı. Ha, burada mı atıyor? Ha, burada mı atıyor? Ne ama ya. Dostlar görün şimdi pantolonlar. Bu arkan var. Bu arkan da var. Uydu. Sağ ol. Emin. Sen de var. Bu mesela da benim için. Yok ben. Emin bunu bağlam sana. Ben eğlenmişim. Ne var? Emin de Emin. Yok hayır. Ne var bunun içinde? Açmayayım da bir de vakit etmez. Sağ ol. Sağ ol. Ha. Oradan geldi. Bu da en yakışı görünen bu da. Bu sen görürsün. Ben almışam. Sen almışsın. Eğer görürüz. Merak olma. Görürüz. Sen almışsın. Yaşı. Dostlar. Onda biz birazdan. Doğum gününde bitir. Ha, dostlar. Doğum gününde bitir ve biz de artık. Emil de hediyesi var dostlar. Ha bu şimdi. Emil'in. Ha. Sağ ol Emil. Dostlar. Hediyeler böyleydi. Dostlar. Artık yoldaşlarım. Şenlikten ayrılır. Burası buradan bize geldikler için teşekkür ederim. Ve hediye aldıkları için de onlara binler defa teşekkür ederim. Şaklar sabah. Dostlar bu videoda bir olsun. Benim videolar isterseniz kanala abone olmayı ve like atmayı unutmayın. Benim videolar bilmezsin ki bir de sana olmalı. Sağ olun, selamet kalın.